Fərdi necə gözəl, necə qəşəngdir. Yazı da, qışı da güldür, çiçəkdir. Ənənə boğçası olaraq yenə də Bərdəyə gəldik. Gəldik ki, Bərdənin digər kəndlərindəki maraqlı toy və adət ənənələrini sizə çəkib göstərək. Ənənə boğçası Qurlar kəndində. Hər kəs bəzənib, gedirik gəlini gətirməyə. Adətdəndir ki, gəlini götürmədən öncə bəy evi içəri buraxmırlar, bax belə bağlayırlar ki, şirini alandan sonra bu lent kəsiləcək bəy tərəfdən, ondan sonra içəri keçiləcək. Qırmızı yaylıq salınır, çörəklər qoyulur və gəlin evə gələndə bir-bir həmin çörəkləri qaldırır. Adın nədir? Arzu. Məktəbə girsən? Yox. Sən bu kənddə yaşayırsan, yoxsa qonaq gəlmirsən? Yox. Yox, burada yaşayıram. Şeir bilirsən? Hə. De görüm. Gəl-gəl yaz günləri, iliyin əziz günləri, dağda ərik qarları, bağda ərik qarları, çalar da süsür olsun, taxıllar tel-tel olsun, qaşlar olsun, çiçək yarpaqlar çiçəkləcək. Aferin. Sən bir dənə denən ənənə boğçası Bərdənin Qurdlar kəndində. Amma ora baxdı, yaxşı. Ənənə qurdası. Ənənə boğçası. Ənənə boğçası. Qurdlar kəndində. Qurdlar kəndində. İndi həmin cümləni bir dənə denən kameramıza bax. Ənənə boğçası Qurdlar kəndində. Ənənə boğçası Qurdlar kəndində. Can. Seni gidip ünlü kıran yılanı deliğinden çıkaran. Aferin. Salam. Həmişə bu kəndə sağ olun. Xeyir işlərə gələk. Bəyin atası sizsiniz. O bizim bəyimizdir, hə? İlk dəfədir ki, bəy bizim qabağımıza çıxır. Gəl görək bəy. Nə tərsən? Mən kimlə danışmışam? Sizlə, sizlə. Sənin adın nədir? Getmə də, yaxın dur. Bu qurtlar nə deməkdir? Adı hardan götürülür? Qurtları, valla burada yaxşı kişilər olur. Və belə möhkəm kişilər olur. Sözü keçən kişilər olur. Elə o adını deyil, onlarla götürülür bu adı. Bu kənddə tarixi çox olub da, qədimdən olub bu kənd. Yəni, indi bizim yaşırırız. Burada əzəldən yaşayırsınız? Bu yaşayır, əzəldən yaşayır. İndi asıl, burada aqsaqqırlar var da, onlar dəqiqin biləcəkdir, nətərdir. Hə, onlar soruşacaq. Hərəkətdin. Necəsən? Sağ olun. Gəldin hansı kənddəndir? Kətəlparaq. İndi biz Kətəlparağa gedəcəyik. Bayaq gəldiyimiz kəndə bir də gedəcəyik. Olduq, nədir? Xalam qız. Lap yaxşı. Hazırsan artıq deyəsən, bizi gözləyirsən. Bəli. Evin ilk toydu, yoxsa son toydu? İkinci toydu. Qız olur, sonra ikinci toydu. Elə bir oğlunuz, bir qızınız? Yox, iki oğlum, bir qızım var. Bir oğlunuz balacadır. Balacadır, yaxşı gedib gəlir vəz gəlir. Evlənsə o da evlənir. Hələ ki, tezdir. Gözdür. Hə, bir ha, o da. Bu da sizin obri oğlunuzdur. Hə, laf yaxşı. Adın nədir sənin? İlgiz. Sənin adın nədir? Elçin. Elçin, İlgiz, Nazim bəy. Hə, laf yaxşı. Keçə içəri görənə gedin. Hər kəs bəzənib, gedirik gəlini gətirməyə. Və siz də indi dediniz, saat 12-də açılışdır mağaranın. Açılışıdır, siz gözləyiniz, deyilə getmək istəyirdik, istəyirdik səkin açılışıdır. Gəlinin, mağaranın açılışı gəlini gətirəndən sonra olmalı. Yox, indi istəyirdik səkin deyiləyək, o da baxacaq səndi vəziyyət, amma ilə siz istəyirdik deyiləyək, siz gözləyiniz, siz gələsiniz. O boyda cəmaat oturub bizi gözləyirmiş ki, ənənə boğçası gəlsin, mağar açılsın. Ay Leylə, bir az əldən cəld ol, səni gözləyirlər axı. Bu həyətə, bu evə həmişə bax, xeyir işlər üçün gəlir. Sağ olun, çox sağ olun. Xoş gəlmişsiniz. Bəyin anasısınız deyək. Bəli. Necəsiniz? Çox sağ olun. Xoş gəlin. Siz sevən bizik. Çox sağ olun. Allah razı olsun. Xoş gəlmişsiniz. Çox sağ olun.
Bu da nənəmizdir, hə? Sizin qaynananızdır, yoxsa? Hə, lap yaxşı. Kəsarıq. Yoxdur heç biri. Nənə, baba. Yox. Baba var. Baba var, elə baban ləhdidir, siz gətirdin mi? Gəlincə izləri gəlib deyək. Götürüb qaçır, Allah xoşbəxt biləsin. Qaçırıb. Gəlin qaçanda sizə ceyiz vermirlər. Heç verməyəcəklər. Verəcəklər. Verməyəcək, qaçana verməyəcək. Barışına sonra verəcək. Qızı qaçırıblar, ceyiz verilməyib, barışıq olmayıb. Qaçaq Nəbi filmində deyildiyi kimi, el adətini tapdalamaq olmaz. Gərək razılıq alınaydı. Bacılar arasında inciklik olmasa yaxşıdır. Yaxşı iş görmədi bu mollu cəmaatı. Heç yaxşı iş görmədi. Nəbi də yaxşı iş görmədi, ay Mirzə. Ayaqladı el adəti. Qız qaçıran oğlan gərək əvvəlcə gedib qızın atası ilə barışaydı. Heç sonra törəyliyik. Qaçırdı, bəs qızı hara qoymuşuz? Qızı qaynım gilə. Bu da gecə paraqdır. Bərdədir. Şəhərdə. Şəhərə gedirik. Hə, gedirik, gəldi. Deməli, gəlini qaçırdıblar sizin bacınızın qızı. Niyə bəs bacınızın qızı? Oğlum istəyirdi. Oğlunuz istəyirdi. Razı, o tərəf razıdır qaçmağına. Yox. Atası yox. Barışınıza da eləmişsiniz? Yox. Nə vaxt eləyəsiniz? Nə bilim. Atası nə vaxt razı olsa? Siz nəyə olursunuz onların? Biz onun qızının qaynanası. Yola gedərsiniz yəqin. Hə, yox, biz mehribanı. Sizin sandığınız var özünüzün. Bak, gəlincə isə hələ gəlməyib də çəkməyə. Özünüzün o vaxtdan qalmış sandıq var. Hə. Qızımın cihazı var içində. İki dənə sandıq var. Bunun biri sizindir, biri kimindir? Atdakı qızındır, üstdəki. Üstdəki təzə gəlinə verərsiz yəqin. Əvan olçudur. Şirniyyat, ləpə, hər şey. Qızıl zad yoxdur içində. Qızılları vermişsiniz. Bunu götürək bir də altdakına da baxaq da. Qurdlar kəndində yaşayansınız da sizdə. Maraqlı adətləri var. Yox, mən bilmirəm. Onun adətlərini bilmirəm. Ancaq qudam. Oradan gəlmişsiniz. Biz Evoğlu kəndindən gəlmişik. Bərdədir. Yox, Tərtərin Evoğlu kəndini. Nə kəndi? Evoğlu. Evoğlu? Hə. Hə, Tərtərə buradan Evoğlu, salamlar. Hə, hə, sağ olun, sağ olun. Onda yatsız da bu ailəyə. Hə. Qızını, qızlarını almışsınız. Qızını almışıq, elimdən tanışa bilişək, genindən genə. Hə. Qohum olmuşuq. Ondan sonra oğlum da görüb, onun qızın xalası bizim kətdə idi. Hə. Hə, orada gördü, tanış oldu, nəsə qohum olduq. Allah xoşbəxt eləsin, qonluğunuz həmişə uzun. Çox sağ ol. Azərçay Azərbaycanın Lənkəran və Astara bölgələrində xüsusi qaydalarla yetişdirilmiş, toplanmış və fərqli qaydalarla istehsal olunmuş əla növ çayların qarışığıdır. Min bir dərdin dərmanı çay, çay, çay. Min bir dərdin dərmanı çay, çay, çay. Çayın dadı dadlı, rəngi isə parlaq və tünd qırmızıdır. Ürəyimiz yananda çay. Azərçay məhsulları buket və ekstra çeşidləri olmaqla dəmir qablaşdırmada, kardon qutu qablaşdırmada və şəffaf qablaşdırmada istehlakçılara təqdim edilmişdir. Hər kəsə gəlsə qonaq, lazım deyil soruşma. Azərçay ekstra çeşidləri ilə də istehlakçılara təqdim olunub, belə ki, müxtəlif Azərbaycan simvollarında qablaşdırılan çaylar xüsusi olaraq gələn qonaqlara təqdim olunur. Yayda, güldə, bağında. Azərçay həmçinin birdəfəli çaylar da təqdim eləyir. Belə ki, bu birdəfəli çaylarda həm buket çayı, həm yaşıl çayı, həm bitki çayları xüsusilə yer tutur. Sağlamlığın qeydinə qalmaq istəyən xanımlarımız, bəylərimiz, siz də Azərçayın bax bu çaylarından, bitki çayı, yaşıl çaylarından istifadə etməklə öz sağlamlığınızın qeydinə qalmış olarsınız. Nəzərinizə çatdırım ki, bu çaylar dağlardan yığılmış, xüsusi otlardan hazırlanmış birdəfəli çaylardır. Çay, çay, çay.
Azərçay tək Azərbaycanda yox, digər ölkələrdə də Azərbaycan çayı olaraq istehlakçıları, əsil çay sevərləri əvəz olunmaz dadı və çeşidləri ilə sevindirir. Hal-hazırda Azərçay Rusiya, Ukrayna, Belarusiya, Litva, Polşa, Qazaxıstan, Qırğızıstan, ABŞ kimi ölkələrin çay bazarında mövcuddur. Beləliklə Azərçay Azərbaycan çay mədəniyyətini təmsil edərək dünyaya açılır və qürur mənbəyimizə çevrilir. Azərçay doğma çay. Kəndin ağsaqqalı dedilər sizsiz. Bəli, xoş gəlmisiniz. Hoş gelmişsiniz, hamınız hoş gelmişsiniz. Babanın neçə yaşı var? Evvelce sende sonra mən. 75. 75. Bəli. Sizden daha büyüğü var bu kentte? Çoxdur. Var, bir ikisi var. Neçə yaşları var? 80'dan artıqdır. 80'dan. Sizde de 75'de. Maşallah, Allah saxlasın. Allah ömür versin size. Allah sağ olun. Hiç o 75 yaşı vermərəm size. Daha cavan görünürsünüz. Kaynağın sor, yoksa ne şey? Yok, kaynağın sağ ol, Allah sana da ömür versin, canınız sağ eləsin. Bu kollektivle Allah sizi mehriban eləsin. Sağ olun. Qurtlar kəndinin qəşəng adətləri var toyda? Ne tər alet? Adət? Toyda. Var idi, amma indi o adətlər yoxdur indi. Hansı adət? Sizin toyunuzda mı? Bəyterif olurdu, saat 12'de, bir əsən toy gedir, şah düzülüb qoyulurdu ortaya. Nerede de şah olurdu? Sizin toy necə keçmişdi yadınızda? Bizimki hele şoru keçməmişdi, yetim idim mən, hiç yaxın duran yok idi. Ama şoru toylar idi, mehribançılıq var idi. Ama indi restorana paralar ile yeğen kapıdan durup çıkıp gedir. Ama o kapı toyunda saat 1'e kadar şah düzürdüler, bir meyvaz koydular ortaya, bir tamata, o vaxt patşah deyirdiler, tamata yok idi, şehir yok idi. Çağırırdı, gelirdin, he. Orada bir şirinli yatırdın, oradan da bir meyve kırıp verirdiler sana, hə, gedib otururdun. Bak, hele bir şurur olur. Siz yoldaşını qovumunuz olmayıb yoldaşını? Yok. O zarısızdı, mən seyir. Har aldı? Kətəlpara kəndi var buradan, oradan. Orada görmüşdünüz onu? Bəli. Evlendi, sakit. Nə qədər uşaq oldu? Evlad olmadı. Evlad olmasa da, siz ailədəki mehribanlığa baxın. 40 illik saadətə, 40 illik qırılmaz birliyə baxın. Sırf övlada görə dağılan bir çox ailəyə nümunədir bu dayımızın neçə illik ailə saadəti. Övlad olmasa da bir-birlərinə qarşı olan sədaqət bu gözəl ailənin bünövrəsini laxlamağa qoymayıb. Həmişə belə mehriban, həmişə birlikdə olun. Belə xeyir dua vermək istəyirsiniz təzə bəylə gəlinə. Niyə bilmirəm ki, sana da xeyir dua verirəm, ona da verirəm. Allah onları mehriban eləsin, Allah onları uzun ömürlü eləsin. Dərsiz, qəmsiz eləsin, problemsiz eləsinlər. Biz nə pis gün vardı, biz görmüşük, onlar görməsin. Amin. Amin, əlbəttə amin. Allah sana da xoş gün arzulayıram. Ailən yoxsa ailə arzulayıram, evlad arzulayıram, xoş gün arzulayıram. Allah verdiyi ömrü dərsiz, qəmsiz yaşayasın. Belə nə tərdə problemin olmasın. Tamın artı nə deyim mən sana? Toy deyəndə ilk ağla gələn yemək, oynamaq, şəkil çəkdirməkdir. Bu toyunda mətbəxinə boylanırıq. Görək, Qarabağ toylarında nə bişirilir? Necəsiz? Sağ olun, xoş gəlmişsiniz. Nə tərsiz? Sağ olun. Yaxşı olasınız. Nə bişirirlər? Sos. Qurtlar kəndində fərqlənir də yeməklər, hə? O bir kəndlər. Hə, qəşək. Hər kəndinin özünün yeməyi. Məsələn, Qurtlar kəndinin hansı yeməyi Kətəlparaqda yoxdur? Elə bir kəndik, bir sovetdir, yeməyimiz elə, hamısı gözəldir. Gəl, xalam nə pişirib? Üzünə bax, belə pişirmişəm. Üzdən çox qəşəng olsam. Özünüz yiyib dadına baxmısınız? Valla, bir gün yeməyəcəm, sabah yeməyim gələcək hələ. Niyə? Niyə tutub sizə? Niyə tutub? Həmişə toylar çəkəsən. Çox sağ olun, siz də həmişə toy çəkəsən. Həmişə sən arzulamışıq. Duzu, istiyotu öz yerində, yağı, kartof, ət əla pişib. Əlinizə sağlıq, qazan açdı eləyəcəksiniz də yəqin. Elən bir iflər. Gedib gəlini gətirəndən sonra eləyərik inşallah. Yeməyi paylamayın qazan açdısın. Yaxşı. Gözləyəcəyik. Əlinizə sağlıq. Biz onda gedə gəlini gətirək, artıq bütün qonaqları gözləyir, gəlini gedə gətirək. Yoldaşlar bişirir, siz danışacaqsınız, hə?
Bəli, bəli. Bu yoldaşlar kebap pişirəndə biz ət doğrayanlar da hazırlayıb vermişik, bunlar da pişirir. Həmişə toya gələsiniz. Əziyyət daha çox kim çəkir? Pişirənlər, ocağın yanında. Bəli, bəli. Tisiyonlar batır da. Ancaq ölülədir, hə? Ölülədir, bəli. Hə. Çox sağ ol. Allah xoşbaxt eləsin. Amin. Xoş gəlmişsən buralara. Pişib lülələr. Ha, hamısı hazırdır var, hə. Fərqlənəcək o bir bölgələrin. Hə, hə, hə. 300 nəfər qonağa 70 kilo lülə. Başqa ölkələrdə biz toyda 70 kilo ət yeyirik desək, bizə qəribə baxarlar. Təəccüblənərlər ki, bu arıqlıqda cəmaat o qədər yeməyi necə yiyir? Neyniyək, biz ata-babadan qonaqlı qaralı millət olmuşuq. Evimizə gələn qonağı da süfrənin başında əyləşdirib, ən gözəl təamları ona təklif etmişik. Ona görə də süfrəmiz bol, ürəyimiz də genişdir. Ədviyyat vurmamışsa mı, hə? Güvərti zat vurmurlar da sizdən. Hə, sonra yiyəndə... Hə, yiyəndə, hə. Bir güvərti olacaq. Əla, qəşəkdir. Qonaqlar razı geyəcək bu gün. Pul veriblər sizə? Yox. Verəcəklər? Verəcəklər, hə. Danışmışsınız, nə qədər versinlər? Şirinliyi. Yoxsa nə verərlər, verərlər? Hə, yoxsa bir qovmadam, deyil. Nəyiniz olur ki? Bunlardan qız almışıq. Hə. Hə, oldu. Belə kəndlər amma gedirsiniz kebab pişirməyə. Neçə gedirsiniz? Allahdan 100 mantallı, 80 mantallı, 20 mantallı. Hı, bir bax, nəfərə yoxsa? Yox, 2 nəfər, 2 nəfər Allah. Sonra bölürsünüz. Sonra bölürük, hə. Oğlunuz da, hə? Sənətsiz o davam elətdirir. Bəs sizin toyunuzda kebabları kim pişirdi? Oğlum pişirir. Yox, sizin toyunuzda? Mənim toyumda Ağdamda olur. Ağdamlısınız? Mənim toyum Ləmiçalı. Ağdamlar qəşən kebab pişirir. Hə, o adam Ləmiçalı 2 gün. O vaxt. Dayını istəmədən illər əvvələ qaytardıq. Bu bəyaz saçların sahibinin toyunu da sən demək gözəl sənətkarımız Rəmiş müəllim idarə edir. Heyf ki, o vaxtlar kamera olmayıb. Yoxsa bu dayının cavanlığını da elə Rəmiş müəllimin sümük oynadan ifalarını da izləyərdik. Dörd oğlunuzu dördə subaydı. Dördə bir sənət dördənir. Subaydı dördədə. Hamısı övlənib. Hamısı övlənib. Hamısı övlənib. İki ikizdilər. Bir gündə övləndimişəm. Allah ömür versin. İnşallah qonaqlar da razı qalar mənim kimi. Biz gedək, musiqiçilər gəldi artıq. Bütün toy cəmatı başda da bəylə gəlin oturub gözləyir ki, görək Leylə nə vaxt müsahibəsini qurtaracaq. Cəmaat 20 ilin başında özünə toy çaldırır, sən Leylanın nazına bax. Mətbəxtə xarikələr yaratmaq istəyirsinizsə, harikə artıq Azərbaycanda. Popcorn, qoz peçenya, blinçik tavası, üçü birində, izqara, bunların hamısı bir harikə. Az əziyyət, sərfəli qiymət harikada. Ünvana çatdırılma isə pulsuzdur. Daha ətraflı harika.az saytında. Sifariş telefonları Bakı və Abşeron 051-353-33-73, 051-353-33-83, regionlar 051-353-33-43. Blinç tavası mətbəxin sevimlisi. Tavanın iş prinsipi çox sadədir. Blinç tavası xəmiri maqnit kimi özünə çəkir. Göz önündəcə xəmir bişir və özü tavanın səthindən qopur. Blinç tavası çox sərfəlidir. Belə ki, eyni miqdarda xəmirdən adi tavadan 2 dəfə çox blinç hazırlamaq olur. Blinçlər eyni ölçüdə, eyni qalınlıqda alınır. Aparatdan hər kəs rahatlıqla istifadə edə bilər. İndi bir blinç tavası alana mətbəx tərəzisi hədiyyə olunur. Blinçik tavasının qiyməti 33 manatdır. İzqara ət, toyuq, kalbasa, sosis, balığı hər iki tərəfdən qızardan elektrik tavasıdır. İstənilən tərəvəzi burada asanlıqla qızartmaq mümkündür. Aparatın üzərindəki uyğun düyməni basmaqla istər alt, istərsə də üst izqara işə düşür. İstəsəniz hər ikisi həm alt, həm üst eyni vaxtda işləyə bilər. İzqaraya yığılmış məhsulları çevirməyə ehtiyac qalmır, çünki onlar hər iki tərəfdən eyni zamanda bişmiş olur. Bu rahat izqara aparatın qiyməti 39 manatdır. Ya Rasulallah, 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 Rasul
Bəyi lazım olan yerine çatdırmaq və orada bəyi gəlinə təhvil vermək. Pulu, pul lazım olanı sən verməlisən, bilirsən? Bəli, bəli, bəli. Əlin cibində olsun o zaman. Nə gətirmisiniz? Xonça. Nə var xonçanın içində? Xofta. Köynək, peçeni, konfet. Yox, kofta, kofta. Deyil. Hə, kofta. Kim olursunuz? Bu evin nəyi olursunuz? Mən Mehrinin qardaş arvadının qardaşının qaynənəsi. Mehrinin qardaşının qaynənənin. Burada yaşayırsınız da yaxın. Yox, biz Ağdamda yaşayırıq. Quzanlıdan gəldim. Ağdamdan bu xonçanı gətirmisiniz. Hə. Can. Başqa nə verəsiniz? Sizin evinizdir. Bəli, mənim evimdir. Xoş gəlmisiniz. Bəyin əmsiyəm. Sizin qardaşınızdır. Hə, gəlini qaçırıb Kətəlparaqdan bura gətiriblər sizin evə. İndi də qız atasıyam burada. Siz deyin görüm mən qız atası tərəfindən iştirak edirəm, yoxsa oğlan bir. Qız tərəfə də sizin evində saxlamısınız öz evinizdə. Amma hələ siz oynayın bir dən biz gedək gəlini çəkək, sonra bəyi buraxarıq çəkək. Xoş gəlmisən ha qızım. Can, aynənə can. Subaysan sən də sənə də qismət olsun. Başına dönürəm. Keçə içəri danışaq. Neçə gündür gəlin sizdə? 20 gündür. 20 gündür sizdədir. 20 gündən sonra qərar verirlər ki, toy eləyək. Hə. Adınız nədir? İradə. İradə xanım, özünüzün qızınız var? Öz qızım var, hə, bir qızım var. Köçürmüsünüz? Yox, nə bu? İnşallah sənin üçün olsun. Çox sağ ol. Sən indi qapını lentlə bağlamısan ki, nədə açılış eləyəcəklər? Açılış olsun da, oğlan evi gəlib, ona görə qapını bağlayıb. Mən onu birinci dəfə görürəm ki, qapıya lent bağlayıb kəsib girirlər. Adətən bəylə gəlin otağına lent bağlayanda görmüşəm, kəsib keçir. Hə, nənə, can nənə. Can nənə. Gəlim yanımıza. Gəl, əyləş, başına dönüm. Həməşə belə xeyir işlərə gəlin. Allah bu gəlini, bunu aparanın, evin abad eləsin. Özün xoşbaxt eləsin. Oğullu qızda olsunlar. Üzü yola gəlin olsun. Mehriban gəlin olsun. Nə gözəl gözləriniz var. Rəngi də qəşəkdir. Hə, sağ ol, qadan alım. Sən də gözəlsin. Nənə nədir? Mədinə. Mədinə nənə. Neçə yaşınız var nənə? 74. Bu mənim nəvəmdir, özü də nişanlıdır. İnşallah səni çağıracam bunun toyunda. İnşallah. Şəhər mərkəzində qalanlardansınız. Bəli, elə burada olur. Bax, buranın özündə. Qonşuyam. Gəlin köçmüsünüz, yoxsa burada yaşayanlardansınız? Yox, mən gəlin gəlmişəm, Gəncədən. Gəncəli qızısı oldu. Bəli. Gəncəyə salamlar buradan. Deməli, Gəncədən bərdə gəlin köçdü. Bəli. Nətər oldu bəs o? Nə bilim, oldu da. Nə indi haradasa kişi məni görmüşdü. Bəyəndi, gətdi. Belə gəlin köçürdən də biz stul qoyuruq, şərbət qayırırıq, bir balaca kravinkada iki rumka qoyuruq. O şərbəti gəlin köçəndə birin oğlana veririk rumkanın, birin qıza. Onu içirdirik. Köçəndə də Quranın altından, qapıdan keçirdirik. Gedir, xoşbaxt olur, yarayır. Bəli. Var ol nənə. Belə nənədən hər evə lazımdır. Nə gözəl gəlindir bu belə. Necə sağ olun? Adın nədir? Samirə. Bu 20 gündə işlətdiniz bunu evinizdə. Qəşək şirniyyatlar, əl qabiliyyəti var, gözəl. Qəşək yeməklər bişirir. Pişirdiniz, işlətdiniz, evləri təmizlətdiniz. Onun atasına, anasına mən öz minnətkarlığımı bildirirəm ki, belə bir evlad dünyaya gətiriblər. Xoşbəxt olsun bu. Həm bu sizə qəşək şirinlik düşür, 20 gün saxladığınıza görə. Yox, lazım deyil heç nə. Elə onun özü şirinlikdir mənim üçün. Onu Allah xoşbaxt eləsin. Qaynımın oğludur. Onu da xoşbaxt olsun. Hər ikisinə gələcəkdə ən belə xoşbaxt ailələrdən biri olsun. Amin inşallah. Amin. Adın nədir? Samirə. Samirə. Neçə yaşın var? 22. Niyə qaçdın? Özlər qaçdı. Güclə tutdu qaçdı. Əl və ağzı bağladı qaçdı. Bənətər oldu qaçdı. Mənim nəzər qaçdı. Allah dedi, gedin mağazaya sənə hədiyə alın. Qızılları artıq taxıblar. Nə vaxt taxdılar qızılları? Gözəl gözəl gəl çəkim nazın sənin gözəl gözəl bəsləyim özüm səni gözəl gözəl.
Zinc omega balıq yağı omega 3 ilə zəngin olan balıq dadmayan balıq yağıdır. Omega 3 ilə zəngin olan zinc omega yağı bütün yaş dövrlərinə tövsiyə olunur. Hamilə qadınların, süd verən anaların, körpələrin və böyüklərin orqanizminin sağlam inkişafı üçün omega 3 vacibdir. Hamiləlikdə omega 3-ün qəbul edilməsi dünyaya gələcək körpənin zehni inkişafının daha güclü olmasını təmin edir. Xüsusilə omega 3 hamiləliyin son 3 ayında qəbul olunması məqsədə uyğundur. Çünki dölün sinir sisteminin inkişafı son 3 ayda daha sürətlə gedir. Süd verən anaların omega 3 qəbul etməsi isə ana südün keyfiyyətinin artmasına səbəb olur. Adətdəndir ki, gəlini götürmədən öncə bəy evi içəri buraxmırlar, bax belə bağlayırlar ki, şirini alandan sonra blend kəsiləcək bəy tərəfdən, ondan sonra içəri keçiləcək. Əslində sağdış da verməlidir. Adətdəndir ki, bəyin bütün xərcini sağdış çəkir. Razı qaldın? Ver qayçını kəsdir. Hər bir qızın arzusudur ki, ata evindən valideyn xeyir duası ilə çıxsın. Bugünkü gəlinimizin gözü o cəhətdən arxada qaldı. Çünki qaçırıldığına görə valideynləri onların ailə qurmasına hələ də razılıq verməyiblər. Ona görə də əziz bəylər, qız qaçırdarkən gəlini də düşünmək lazımdır. Hər iki tərəfin razılığı ilə qurulan ailə daha möhkəm, daha xeyirli olar. Qızın ata-anasını siz əvəzləyirsiniz də. Bu görəv sizə həm missiyanı siz yerinə yetirirsiniz. Ona görə xeyir-dua, hazırda xeyir-dua vermək istəyə düşər. Amma mən çox istəyərdim ki, qızın ata-anasını zəng vuraq, bir xeyir-dua dollardan eşitək. Nömrələri var sizdə? Halallığı, razılığı bugün mən vermək, mənim boynuma düşür. Mən çox təşəkkür edirəm. Nazım, sizin hər ikinizə gözünüz aydın olsun, hər ikinizin bağınız xoşbaxt olsun. Qədir müəllimində, Bahar xanımında. Göz aydın olsun, Allah balalarını xoşbaxt eləsin. Mən onun razılığını almışam. Mənə də öz halallığını verib ki, mən əvəzən sən mənim qızıma öz yebindən öz balan kimi halallıq verginin. Çox sağ olun bugünkü məclisimizi daha da şən elədiniz. Çox sağ olun, gəldiyinizə görə sizə öz təşəkkürümü bildirirəm. Hər iki gəncə xoşbaxtlıq arzulayıram. Fərdədə də adət var ki, Gəlinin arasına pul qoyulur, belə qəşəng qoyulur, düşəcək əlin, içinə qoy bunun. Qoyulub gəlinin əli bağlanılır. Oğullu, uşaqlı olsun da. Allah hər iki valideynlərə göz dolusu versin. Amin. Amin, boş qabları qoymusuz ki, adətən oğlan evi gəlir qız evindən oğurluq eləyir axı. Siz də bunları qoymusuz ki, indidən hazır başqa heç bir əşyə götürməsin, boş qabları qoymusuz ki. Həm bunları oğrasın, həm də bunları gəlin ayağın altına qoysunlar sınsın. Və bu çörəyi niyə qoymusuz? Çörəyi də urzulu olsun, binli bərəkətli olsun, onu aparacaqlar.
Niye bırakmırsan gelinle bey? Şirini istedim. Beyin atası gelmeldi de. Hoş var, hoş var. Oksattım, öyle bildim. Kardeşinizdi o. Deyirəm, belə bildim bəyin atasını, deyirəm gəlin şirinliyini verin. Gəldik çatdıq bəy evinə. Bəy evində də adət var. Gəl tələsmə. Bəy evində də var ki, bu qapının ağzını lentlər. Bu nə adətdir sizdə? Təzə adətdir bu, yoxsa əzəldən belə olub? Hə? Təzə olubdur bir adət. Adət. Gəlin də bura. Sizdə belə bir sizin toyunuzda da belə olmuşdu da, lenti bağlamışlar siz çıxardı. Mən 30 il bundan qabaq gəlmişəm. Onda belə adət yox idi. Amma indi qohum övladın oğlumun toyunda yəni belə olubdu. Hə. Nədir, mənası odur ki, qoy xoş günlərə çıxsınlar. Qırmızı lenti ona görə bağlayırlar ki, qırmızı günə çıxsınlar, yaxşı olsunlar. İnşallah, hamını inşallah. Belə xoş gün qismət eləsin. Amin. İndi bəy şirini verməlidir ki, lenti kəssin. Bu adəti mən Şəmkirdə görmüşdüm. Bir adət ki, qırmızı yaylıq salınır, çörəklər qoyulur və gəlin evə gələndə bir-bir həmin çörəkləri qaldırır. Hə, nənə, deyin görək bu nə adətdir belə? O elə adətdir ki, gəlin urda gətirir evimizə, eşiyimizə. Ki, araları olsunlar, mehriban olsunlar. Allah xoşbaxt eləsin, Allah yardımlar eləsin. Bu mənim kirvəmdir. Sizin toyunuzda da belə eləmişdilər, siz də çörəkləri yığmışdınız. Mənim toyum 61-ci ildə olub. 61-ci ildə belə adət yox idi. Var idi. Elə belə idi, belə də gedirik biz. Onda başlayaq da. Bu çörəkləri sonra gəlin özü yeməlidir. Yox, öpür bir-bir verir belə. Zinc omega balıq yağı omega 3 ilə zəngin olan balıq dadmayan balıq yağıdır. Körpələrin, məktəbə qədər və məktəbli uşaqların fiziki və əqli inkişafını sürətləndirən, məntiqi təfəkkürü yaxşılaşdıran, yaddaşı gücləndirən, görmə qabiliyyətini artıran və görmə yorğunluğu aradan qaldıran omega 3 ilə zəngin zinc omega balıq yağını ilin hər mövsümündə qəbul etmək tövsiyə olunur. Profilaktik məqsədlə balıq yağının verilməsi zehni fəaliyyətin artmasına, dərs bacarıqlarının yaxşılaşmasına kömək edir. Omega 3-ün orqanizmə, xüsusən uşaq orqanizminə tək omega 3 olaraq qəbulu tövsiyə edilir. Bəzi balıq yağlarının tərkibində omega 6 və ya omega 9 var. Bir çox xəstəliklərin kəskinləşməsinə səbəb olan bu cür balıq yağları keyfiyyətli hesab olunmur. Nəyini inəməlisiniz o inə? Nənə verir ki, bir taksin fərdiyə. Onun mənası nədir nənə? O da köhnədən gəldi, inəni siz verirsiniz. Hə, o elə bil ki, urzadır. Həm də ki, elə qoy, ondan məşğul olsun. İnə sapla məşğul olsun. Hə, ayrı şeylə yox. Paltar yamasın, yoxsa qəşən paltarlar tiksin? Qəşək, qəşək paltarlar tiksin. Hə, qəşək paltarlar tiksin. Gəlin üçün, qız üçün, nişanlı qız üçün, özü qaynəsi üçün. Yar-yana dolu, mübarək olsun. Allahın mərhəmət, rəhmət qapısı 4 vaxt açılır. Bir yağış yağan vaxtı, bir evladın, ata-ananın üzərinə təbəssüm elədiyi vaxtı, gülən vaxtı, bir kəbərin qapısı açılan vaxtı, bir də evlənmə vaxtı, toy vaxtı. Bugün sizin evlənmə vaxtınızdır, evlənmə gününüzdür. Xoşbaxt olun, çox mübarək. Allahın verdiyi ömür payını qoşa yaşayın, mənalı yaşayın, evlat sahib olun. Çox mübarək, çox mübarək. Sizdə də adət var ki, gəlin oturmur.
oturmur. Evet. Ürəyinə sizi verəcəm mən, otursun, oturmur ki. Lağdır, hayır. Ha, bir heyvanın balasını verirəm, onu olsun. Bir erkək balasını verirəm ona. Ha. Qaynana üzüyünü verir. Ata da söz verdi ki, bala verir. Ha. Heyvanın balasını verir. Bak, İnək idi yoxsa qoyundur? İnək, qoyun. Ha, inəyin balası. Erkək bir balası verir. Allah qoysa, nəvəm olanda nəvələrin sünnətində kəsdirəcəm onu. İşimizin baş sponsoru Azərçaydı. Azərçay bu toyu da unutmadı. Bax belə qəşəng cürbəcür çaylardan göndərib, həm bir dəfəlik çaylardan, həm bitki çayı, həm buket çaydan göndərib ki, gəlin 3 günlüyündə ya 1 günlük gəlin üzə çıxması neçə gündən sonra? 3 gündən. 3 gündən sonra bax məhz bu çaylardan qəşəng dəmləyər, qaynanası, qaynatası bəy üçün gələn qonaqların qarşısına qoyar, içərlər. Qonşuları da. Qonşuların da əlləri cibində olsun, 3 günlükdə qəşəng hədiyyələr gətirsinlər. Azərçay doğma çay. Bugün güzel gündür. Qarabağın özəyi olan Bərdə rayonumuzun Qutlar kəndində gözəl bir ocaqda, bir gözəl Seyidin ocağında, Seyid Mirzə babanın ocağında onun nəvəsi Elçin bəyin toy məclisindəyim. Bizə də yeni cütlüyə xeyir dua vermək düşər. Xoşbəxt olun. Ocağınızdan körpə səsi, üzərinizdən axsaqqal, ağ birçək xeyir duası əski olmasın. Mən demək istəyirəm ki, ənənə boxçası bugün bizim qonağımızı Bərdə torpağına gəliblər. Leyla xanımı biz alqışlayaq. Xəzər TV-nin rəhbərliyinə gözəl minnətdarlığımızı bildirək ki, bir gözəl ənələrlə davam edirlər. İcazə verin bizim gözəl bəyimiz, Elşən bəyimiz, xaş eləm, Elçin bəyimiz buyursun bura. Gözəl gündür, sevişli gündür, Yusuf müəllim də bir ağız xaş eləm bu gözəl məclisdə. Sual kimi, ona geldi daşdan da. Ben sana tutup değilim
Hər zamanki kimi giyinmə görə minnətdarlığımı bildirəm Gülnara xanım Xəlilovaya. Təşəkkürümü bildirəm ki, bax belə gözəl göyçək geyimləri tikir və ənənə boğçasına aparıcı mən geyinirəm. Təşəkkür edirik Gülnara xanıma. Belə tamaşaçılarımız, Bərdə sərgüzəşlərimiz pambıq yığımı ilə başa çatır. Mən sizdən ayrılıram. Növbəti xeyir işlərdə görüşmək ümidilə. Hələlik.